Bizim növbəti qonağımız elə İrandan gəlir. Bu günləri məclisimizdə iştirak eləyir. Onu da gəlin gurultulu alqışlarla kövrəkdilər. Həmişə ürəkləri bizləndir. Özləri bizlə olmasalar da gəlin gurultulu alqışlarla bizim İrandan gələn qonağımızı məclisə dəvət eləyək. Buyurun. Yenə deyirəm, bunlara baxanda türklər şükürlüdür. İki dəfə öpüşürlər. Selamun əleyküm, ağayı Sirtuş. Adımı da bilir. Əleyküm əsələm. Xoş gəlmisən. Nə var, nə yox, nə tərsən? Xob, hər şey yaxşı, yaxşıdır, yaxşıdır. Yaxşı, öpüşdüm. Amma biraz Bakı sayağı öpüşmədin, ey. Bizdə bilirsən, nə tər öpüşürlər. Bizdə təmiz başqa cür öpüşürlər. Bax. Yenə cəhətdən təmiz öpüşməlisən. Dodaq sıfata dəymir. Necə? Bax belə. Bunun başqa bir yaxşı variantı da var. Tutaq ki, o momentdə danışıb hal-əhval da tuta bilərsən. Vaxt itirmək. Xoş. Məsələn, bax belə. Nə var, nə var, nə var. Yox, çiyəm. Sonra, tutaq ki, durmursan, sigaret çəksin, eləmi? Birdən sonra resk əl uzatsa, salam edək. Ya bunu aldıraq. Belə zəd eləmək yoxdur. Sigaret ağzında rahat. Verirsən. Nə var, nə var, nə var. Bəlkəş. Amma ağayı Sirtuş, mən Azərbaycanın bir çox rayonlarında olmuşam. Oradakı xanimlər, kişilər, qoca xanimlər, bilirsən necə öpüşürlər? Yox. Deyilə? Elə bil, inək düz yadır. Dərdi balam, mənə gəlsin ağayı Sirtuş. Amin inşallah. Olmasın Azar. Amin inşallah. Gəlin də biraz dərtdaşa, söhbətdaşa. Sən, madəyə görüm, düzdür ki, bu sizdə güya İranda iki maşın bir-birinə dəyəndə. Xab. Kürsünüz aşağı, deyirsiniz ki, baba bağışla, deyirsən, yox baba sən bağışla. Baba olan keydi, dəmir parçasıza, düzdür. Bəli, bizdə belə deyirlər. Sizdə necə? Bizdə dəyəndə yox, ey. Bizdə bir balicə sürtüb keçəndə, ucə elə bil var yoxunu yazdırmışsın. Bəlçək. İçir qapını, şür aşağı. Deyirək, qudurmuzan əkaziyol. Ağayı sürtür, kaziyol nə mənə? Kaziyol nə sənə din, nə mənə? Ha, kaziyol tərcümədə keçi deməkdir. Amma avariya vaxtı elə bil bütün söhüşlərə əvəz edir. Ha, məlkom, ha? Ulan da sənə qalsın. Deməli, baxı deyir, sən bunun altından çıxa biləsən, ha? Çurban. Ağayı sürtür, çorban, nə mənə? Çurban bizdə əskərlikdə olur. Ağay Sultuş, bizdə çavuş olur. Yox, elə bizdə də çavuş olur. Həmən saldatı çurban eləyən elə həmən çavuş olur. İndi dalsına qulaqız. Çıxardır haçarları belə cibindən, maşının haçarlarını. Atır üçünə deyir, sənə bir rəftdən vaxt verirəm maşını düzətməkdən. Eşdinə, triyapka. Ağay Sultuş, triyapka nə mənə? Nə paz avtobusuna minmişik. Tiryapka, şəl, cında, əysi. Belə stol üstü silən əysi olur, köhnə tursuq maykadan olur. Kişinin köhnə tursuqundan olur. Falkonda da yürsələn də deşkilər görsəndir azı. Amma qaynadırlar, ha. Deyirəm, ağay Sultuş. Nə mənədir, siz bir parça dəmirə görə bir-birinizə nalayıq söyləyirsiniz. O, başına dönüm, sizdə
demir parçası değil. Bir parça. Bizim demir parçasının en aşağısını, hodgedenin kıymeti bir 30, 40, 50, 60, 70, 80. Ha, geldi kıda. Bak böyle. Bəçeş, bəçeş. Elə maşın var ki, onun tək bir farası 2500 dolar. Bəçeş, bəçeş, bəçeş. Bak böyle. Yaxşı. İndi de görüm, təbrik eləyəsən bəyləm gəlimizi yoxsa yox? Təbrik eləyirəm bəyimizi gəlimizi. Ha, elə yox. Bu toy... Yaxşı, yaxşı, oynamaq, oxumaq, belə. Bu toy mübarək olsun. Amin. Gəlimiz hanım olsun. Bəyimiz çorba, tırabda, kozul olmasın. Hə, olmasın, olmasın. İndi mən avay sürtüş. Sizdən bir İrani havası oynamaq istəyirəm. Kişi kimi? Bilirsən, ev yəsi mana tamadalığa pul verib. Avay sürtüş, tuman gedər. Niyə nəməsən tumanını? İran puludur. Hə, niyə getmir ki bu? Ağay sültüş triyafka. Mənlə İrani oynayasan. Niye oynamıram ki? Onda çal çal! Amma bir balaca irdukletim vardı, keçdi ha, üzərəmiz. Oo, yaxşı, bir tuş ver, gör burada.